uşaq, körpə uşaqdır. Allah haqqı gecə durur. Buna südü mən çöldə isidib verirəm. İşıq yoxdur, qaz yoxdur. Zivilxanadakın da bizi bax bura yığıb. Kanalımıza müraciət edən Bərdə rayon Cəyirli kənd sakinləri bildirir ki, kəndlərində işıq və qaz problemi var. Bundan əlavə, kənddə zibil qutuları olmadığından tullantılar boş əraziyə tökülür. Kənd sakinləri qeyd edir ki, vaxtı-vaxtında təmizlənməyən zibil tullantılarının qoxusu kəndi bürüyür. Hətta qoxudan evdə oturmaq mümkün olmur. Yaşayış yerimiz yox. Bax, it ölür, atırlar. Toy eləyirlər, heyvanın qafəsini götürüb onu gətirib atırlar. Atlar ölür, atırlar. Zibili yığıblar bura. Dolana bilmirik. İy bizi qırır. Körpə uşağımız var. İşığımız yox. Qazımız yox. Neçə dəfə müraciət eləmişik. Konteyner işlətmirik. Xaladeni işlətmirik. Televizoru yandırırıq. Tıxovka işlətmirik. İşıq gəlmir bura? Elə belə gəlir. Dolana deyir, çətirəm, çətirəm, çəkmirlər. Kimə müraciət eləmişsiniz? Bəl hamıya, hamıya da müraciət eləmişik. Qaz gəlir? Yox. Kəndi yarısının qazı var, yarısının yoxdur. Yarısının işığı yaxşıdır, yarısının yoxdur. Televizorda da çıxıb deyirlər ki, yarı kəndin işığına, qazına təmir eləmişik, bəsanı. Bəbiz nətər yaşayaq. Deyiblər amma eləməyiblər? Yox, yox, deyiblər eləməyiblər. Neçə dəfə gedim müraciət eləmişik. Kiməsə müraciət eləmişsiniz siz burada, bələdiyə və yaxud? Ha, kəndin bələdiyəsi. Nə dedi sizə? Dedi, təmizləyəcəm, gəlib təmizləmədi. Heç eləmədilər? Yox, yox. Bax, xəstəlikdir da, körpə uşağımız var. Xəstəlik də bundan əmələ gəlir da. Pis vəziyyətdəyik, bu bir gün deyil, iki gün deyil. Zübül qabı qoysunlar, buranı təmizləsinlər, cəmat da yaşasın. Buranın, bax, halı budur. Xəstəlikdir, uşaq var, körpə var burada. Bu, yəni, belə olmaz. Bu, Bərdə rayonunun, Cəhri kəndinin bələdiyyəsi baxımsızlıq edir bura, qardaş. Belə olmaz. Burada, yəni, yaşayış, nətə demək olar, burada yaşamaq olar, bu cürə vəziyyətdir. Buranın qazı yox, işığı yox, bura təzə məhlələr sayılır. Cəmaat burada xeyli əhali yaşayır da, bu millət hamı burada yaşayır. Heç kim gedir sözünü deyə bilmir bələdiyyə. Sovet deyə bilmir, heç bir tərəfdən heç bir... Demirsiniz siz bələdiyyəsini buranın? Bura deyirlər ki, burada vətəndaşlar gedib deyib, yanına da gedib deyib. Bəs nə deyiblər? Deyib heç nə, bura layihə düşməyibdir, bura kənd deyil. Mən başa düşməyəm. Bura layihə düşməyib, bura kənd deyilsə, bu torpaqdan əmələ gəlir, bu cəmaat hamısı. Deyib, burada hamı yaşayır, evlər. Hamısı burada, bəlkə yoxsa bir 200-300 dənə ev var, heç birinin nə işığı var, nə qazı var. Cəmaat burada çox pis durumdadır, çox pis vəziyyətdədir. Bu zibillik də adın xarabdır. Deyib, bax, görürsünüz, nə leş yatırıb atırlar, əllərinə nə gəlir. Bax, acaba o zibilliyə görə, bura su kanalı gedir. Bax, gördüyünüz su kanalıdır. Bax, bu kanalı quruduqlar. Bu deyib, bax, bu zibillikdən ötər. Nədənəlik, o bura zibillik rahat gəlir kanaldan keçsinlər, töksünlər bura. Bax, belə şey olmaz axı, bura baxımsızlıqdır, bura... Bu bələdiyyə hara baxır, buranın sovet deyil, buranın hara baxılır, bu nə demək? Budur, qardaş, bax, gördüyünüz, bax, deyib, bax, bu vəziyyət. İcra hakimiyyətinə də müraciət eləmişsiniz? Hamısına gedirlər, icra hakimiyyətinə də gedirlər, bələdiyyənin yanına da gediblər. Bütün hər bir yerə... Nə deyirlər, ey bəs sizə? Heç nə, elə deyirlər, layihə düşməyibdir, elə layihə, bir dənə layihə söhbəti var ortada. Layihə düşməyib, biz baxımsızlıq eləyəcək. Baxımsızlıq bu zibilə atmaqlandır. Burada vətəndaş yaşayır, burada millət yaşayır, bu insan, uşaq yaşayır, burada uşaq. Allah indi buradan bir iyi verir, çox bir əzib verir, bir pisi verir. Vətəndaşlar kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və Bərdə rayon icra başçısı Vidadi İsayevə müraciət edir. Onlar bu məsələnin diqqətə alınmasını və onlara yardım edilməsini xahiş edir. Xahiş edirəm cənab prezidentimizdən, başçımızdan, bura baxımlıq eləsin. Burada biz də insanıq, biz də vətəndaşıq, biz də bir azərbaycanlıyıq. Baxımsızlıqdır, olmaz. Işığımız yox, qazımız yox. Biz çöldə, ocağın üstündə, gör, nə zamanədə yaşayırıq. Ocağın üstündə çay qaynadır, yeməyimizi pişiririk orada. Belə bir şey olmaz. Olmaz. Çətinlikdir, çox çətinlik. Yəni, bilmirik, dərdimizi kimə deyək. Kim gəlsin bizə, baxsın ki, biz nə cürə durumdayıq. Nə, onu... Batçı bilməyəcək ki, qaşqıdır, yerlidir, burada nə cürə durumdadır. Çox pis vəziyyətdəyik.